günü gündən artan taksi şirkətlərinin günü gündən azalan keyfiyyəti. Sərnişinlər sürücülərin, sürücülər sərnişinlərin davranışından narazıdır. Bəs çıxış yolu nədədir? İçlik kağızı olmayan dərmanlar satışa necə yol tapır? Bu cür preparatların pasiyentlərə hansı zərəri ola bilər? Niyə kitab oxumaq əvəzinə kitabla şəkil çəkdirmək dəbə düşüb? Gənclər arasında yayılan bu tendensiyanın mənfi və müsbət tərəfləri nədir? Hər səhər 7:40-dan 2 saat ərzində dünyada və ölkədə olanları bərabər müzakirə edəcəyik. Yeni günə doğru xəbərlərlə başlayın.